Bir daha her birinize bu Qədir gecəsində Allah'dan büyük əcir arzuluyorum değerli müminler. Həqiqətən ömrümüzün en bərəkətli saatlerini yaşamaqdayıq bu dəqiqələrdə. Allah təki bu günlərin ömrümüzdəki mənəvi izlərinin qədrini bilməyi nəsib eləsin. Bu günlərin insana verəcəyi o etiqadi, əxlaqi və əməli insaniyyətin hər zaman qoruya bilək. Bu günləri mənəvi bir irs olaraq bizdən sonra gələcək nəsillərimizə çatdıra bilək və bu bizim inancımıza görə yaşamağımızın mənasıdır. Bir insanın qəlbində Allah məhəbbəti xofu yoxdursa, bir insan bu günlərin qiymətini bilmirsə, inanın mənə o yaşamır demək olar. O sadəcə digər canlılar kimi nəfəs alır. O insan həyatı nədən ibarətdir? Onlardan məhrum qalıb. Çox təəssüf. Qədir gecəsini qarşılayırıq. Quranın nazil olduğu bir gecədəyik. Az çox məlumatınız var, xəbərdarsınız bu gecənin fəzilətindən. Bir daha istəyirəm özüm və sizlər üçün təkrar etmiş olum ki, bu gecə bizim üçün qəza və qədərimizin təyin olduğu bir gecədir. Başımıza gələcək olan hadisələrin keyfiyyəti bu gecədən bəlli olacaq, bu gecədə müəyyənləşəcək. Onun üçün də adına Qədir gecəsi deyilir. Qəza və qədər insanın qaçılmaz imtihanıdır. Qəza və qədər istəsən də istəməsən də keçəcəyin bir körpüdür. Qəza və qədər bizim sabahki hesablarımızdır. Amma hədislər bizə deyir ki, höccətlərimiz Allahın salamı olsun o məsum imamlarımıza, başda əziz peyğəmbərimizə sallallahu aleyhi və aleyhi və səlləm. Bizə buyurublar ki, insan əməlləriniz bu qəza və qədərin keyfiyyətinə və miqdarına təsir edir. Allah belə yaradıb. Etdiyiniz əməllər, etiqadınız, tutduğunuz mövqeyyət, İstər fərdi insanlığınız, istər ictimai münasibətləriniz, hər bir şey əslində sizin üçün bir qəzadır və hər qəzanın da bir qədəri vardır. Siz əməllərinizlə qəza və qədərinizə təsir eləyə biləcək həyatı yaşayırsınız. Yaxşılarınız qəza və qədərinizə uğur gətirə bilər. Günahlarınız və xəta haram işləriniz də yenə də sizin qəzanıza uğursuzluq və qədərinə də böyük təsir göstərə bilər. İcazənizlə elə bu qəza və qədərdən danışmışkən, bir az da bu məsələni yaxşı öyrənməyə çalışaq. Əhl-i Beyt aleyhimussalamın mütəhər elmindən. Anlayaq ki, niyə oturmuşuq burada? Anlayaq ki, həyat doğrudan da bizim heç də bildiyimiz kimi sadəcə işləyib, qazanıb, ailə qurub, nəsil artırmaqdan ibarət deyil. Bu bizim həyatımızın bir balaca hissəsidir. Bu bizim həyatımızın dəfələrlə demişik, digər canlılarla müştərək olan hissəsidir. Onlar da bunu edə bilirlər və bacarırlar. Bu bacarıq bizim üçün bir xüsusiyyət və fəzilət deyil. Bizim fəzilətimiz bizim mənəviyyatımızın inkişaf eləməsindən asılıdır. Bizim insan olmağımız, bizim digər canlılardan üstün bir canlıya çevrilməyimiz yenə də bizim insani keyfiyyətimizdən asılıdır. İnsan doğuşdan şah əsərdir demək olmaz. Ən qəddar canlı da insandan çıxır, bilirsiniz. İnsan qədər bəzən yırtıcı heç bir canlı olmur bu heyvanat aləmində, canlılar aləmində. Necə olur bəs? İnsan doğuşdan kainatın şah əsəri deyil. İnsan kainatın şah əsəri ola biləcək qabiliyyətlərlə yaradılır sadəcə. O potensiallar mövcuddur içimizdə. Əgər nəfsimizi doğru tərbiyə eləyə biləriksə, əgər dünyamızı doğru tanıya biləriksə, əgər həyatımızı doğru dəyərləndirə biləriksə, biz o zaman yaradılışın şah əsərinə çevrilə bilərik.
Peygamberimizin sözüdür, deyir, cisimlerin arkasında duran melekut güveni görə bilərdiniz, əgər Allaha doğru sadiq ibadet ve itaat etmiş olaydınız. Nəfsinizi tam ram edə bilsəydiniz onun qayda ve qanunlarının karşısında. Siz sadece cisimleri değil de cisimlerin arkasında dövreden o mücizevi gücü ve güveni görə bilərdiniz. Demek ki biz büyük alem taşıyırıq içimizde. Ama özümüzden haberimiz yok. Aziz müminler, Qədir gecesinde ve qəza ve qədəri biraz bilək. Çok dərin bir mövzudur. Bunu mən müqəddimədə huzurunuzda itiraf edeyim. Bir məclisə sığmayacak. Ümumiyyətlə, sadece biz kısa məlumat elde edə biləcəyik. Yenə də qəza ve qədərin dərinliyinə getmək imkansızdır. Çünkü biz kainatın bütün sayfasını ve bütün bu yaratılış sisteminde karar verilmiş ilahi kodları dağıda bilmərik. Kodları vurup dağıda bilmərik. Bizim buna insan olarak gücümüz çatmır. Peygamberler ve imamlar görürsünüz, qeyb elmleriyle dərindən məşğul olmağı qadağan eləyib bizə. Çünkü sen ancak sənə düşə qədər yükünü daşıya bilərsən. Münəccimliklə çox məşğul olmayın, onunla qərar verməyin, çünki aldana bilərsiniz. Səmada olan saysızlığın içində heç bir qərar tuta bilməzsiniz. İnsana ancaq bir qədər verilir. Sənin üzərində təyin edilən ilahi səfirin elminə, imanına, etiqadına təslim ol. Sən bu zaman qurtuluş əldə eləyə bilərsən. Zürarənin sözüyle başlayan, icazənizle İmam Cəfər Sadiq aleyhisselamdan qəza ve qədəri soruşur Zürarə. Zürarə bilirsiniz de necə bir dahi əhl-i beyt aşiqidir, necə sadiqdir. Bir yerde Zürarə rəhmətlik deyir ki, məqamı ucu olsun, Allah hamımızı əhl-i beytə azı Zürarə qədər sadiqlərdən qərar versin inşallah. Deyir bir yerde ki, eğer Mövlam gələ girə mənim həyətimə, mənim həyətimdə olan bir ağacdan bir meyvəni götürə, onu ikiyə bölə, birini sağ ucuma, birini sol ucuma qoya və deyə ki, Zürarə, bunun biri sənə halaldır, biri sənə haramdır. Zərrə qədər bu hökmün qarşısında içimdə imamıma qarşı şübhə yaranmaz. Yəni, mən o qədər arxayınam ona. O kadar onu özümden üstün bilirim. İndi Zürarə İmam Cəfər Sadiq aleyhisselamla qəza ve qədər hakkında soruşur. Deyir, soruşdum Mevlana'la. Ya Seyyidi, ma təqulu ya Seyyidi fil qəzai vəl qədər. Qəza ve qədər insanın taleyi ve qəza ve qədəri hakkında ne deyə bilərsiniz? Dedi ya, biz bugün tövbələrimizle, dualarımızla, İxlasımızla əslində özümüz üçün bir layihə yazırıq. Bir illik layihə hesablayın bunu siz. Hədislər belə deyir. Qədir gecəsi bir il daha digər bir ilə qədər özün haqqında sənin hökmlərin yazılacaq. Hökmlərin də sənin içinə, əməlinə, şəxsiyyətinə uyğun qeyd olunacaq. Bunu düşünəndə bugün üzərimizdən atmalı olduğumuz nə qədər yükümüz var, düzdür mü? Nə qədər şey tövbə eləməliyik dostlar biz bugünləri? Nə qədər etiraflar eləməliyik bu çətin dövrdə iman saxlamağın qəliz olduğunu bildiyimiz və duyduğumuz halda? Nə qədər şey etiraf eləməliyik? İbadətimiz azdır, elmimiz azdır, sənə mərifətimiz azdır, günahımız çoxdur, dünya işləri başımızı yaman qatır, ahirəti bəzən unuduruq, dünyanın artıq işləri ehtiyac deyil bir problemə çevrilib, zərurət ondan gəldi və s. Təhlil eləyəcəksən. Bugün bu cəmiyyət olsaq da belə tək qalacaq içimizdə. O içimizdə olan təkliyimizi Allahla özümüz aramızda saxlayacaq, danışacaq və istəyəcəyik. Ümid edirəm ki, uca Allah bugün bizim qəzamıza mübarək qədəri yazsın inşallah. Əleyhissalamın hörmətinə, bugünün şəhidinin zərbə aldığı Mövlanın hörmətinə, qəzalarımıza mübarək qədərləri yazsın deyək. Mövlamızın ruhunu bu niyyətin icabətinə xatir salavatla yad eləyək. Mənə Mövlam dedi ki, Əqul innallaha ta'ala iza cəmə əl-ibadə
yevmel kıyameti. Allah ki bendelerini kıyamet günü cem edecek, hesap cemliği deyirlər buna aziz müminler. Baxın, bu da çox insan titrədən sözdür, dəfələrlə deyilib, bugün əməl gününüzdür, sizi hesaba çəkən yoxdur. Sabah hesab verəcəksiniz Allahın huzurunda, əməl eləmək imkanınız olmayacaq artıq. Nə isə düzəldim, nə isə dəyişim, bu olmayacaq. İza cəmə'əl ibadə yevməl qiyaməti sə'ələhum əmma qəza əleyhim. İmam Sadiq əleyhissalam qəza və qədər haqqında deyir ki, insanları ki, uca Allah cəm edəcək hesab cəmliyinə, qiyamət günü, onlara qəzavət etdiklərindən soruşacaq. Hesab Allah'ın sənə verdiği qəzavət, yəni sənin qismətlərin boynun ölçüsündən tutmuş, ailən atan-anandan tutmuş, nə bilim bədəninin quruluşundan tutmuş, sənə nə veribsə səni ondan hesabını alacaq, artıq bir hesab almayacaq səndən. Eləmədiyin, bilmədiyin, xəbərdar olmadığın şeylərin hesabı yoxdur. Tam tərsinə bildiyin, əməl elədiyin, hər şey qaçışı olmayan həqiqətlərin hesabı olacaq. Faktiki olaraq onu özüm yaxşı bilirəm ki, mən bunu eləmişəm və ya eləməmişəm. Mən bunu ha vaxtsa demişəm və ya deməmişəm. Bütün bunlar haqqında Allah deyir hesab edəcək. Sələhum əmma qəza əleyhim. Allah bizə bir qəzavət edər, o etdiyi qəzavətlərin də hesabını soruşar. Qəza və qədəri soruşursansa, qəza yəni insanın başına gələn hadisələr. Qədər yəni həmin hadisələrin miqdarı, nə qədər olması. Məsələn, ruzimizin miqdarı, bəlalardan uzaq olmağın miqdarı, sağlamlığımızın miqdarı, həyat və ölüm arasındakı nəfəs saylarımızın miqdarı. Bunu qəza edir, yəni hökum verir və qədərini də müəyyənləşdirir buyurur. Çox maraqlı bir şeydir. Vəl kəlamu fil qədər mənhiyyun ənhu. İmam belə buyurur. Lakin qəzanın nə olduğunu bilsək də qədərə müəyyən kəlmə demək imkanımız yoxdur. Çünki baş vermiş hadisənin miqdarını təyin etmək üçün Allahla şərik olmalısan nəuzu billah. Biləsən ki, nəyə kimə, nə qədər hansından nədən düşür və ya düşmür. Qəzanı başa düşərik, amma qədərinə nisbətdə söz demək haqqımız yoxdur. Allahı düz tanıdığın zaman sadəcə məscidlərdə və məbədlərdə qarşısında əyilib duracağın bir məbud deyil o. Onun üluhiyyəti yaradıcı simasıdır. Bir də onun idarə ediciliyinə nisbətdə bəndəliyini imtihan elə. Gör, odumu səni və mənim həyatımızı idarə edən, onun idarə etməsi üçün qanunlarını, qaydalarını bilib, onun nizamnaməsində həyat qurmaq lazımdır. Bir də rübubiyyətdə imtihan elə özünü, ilohiyyətdə, yəni yaradıcı simada, heç bir problem yoxdur, Allah yaradandır, başqa heç kim yaratmaz. Yaxşı, və səni formalaşdıran onun qaydalarıdır mı, yoxsa şəxsi nəfslərinin qərarıdır? Bunu bilmək önəmli məsələdir. Mevlamız da deyir ki, qədər haqqında danışmaq mümkün deyil. Əmirul Müminin əleyhissəlamdan bundan soruşanda İmam Cəfər Sadiq Mevlamız deyir, demişdi ki, dərin bir quyudur qəza və qədər. Heç vaxtı dibinə və sonuna gedib çatmaq olmaz. Qaranlıq bir gecədir, hansı istiqamətə addımlayacağımızı bilmək olmaz. O, Allahdan gələn, Allahda qalan, üstü açılmayan bir sir kimidir. Heç bir zaman onun elmini bilmək insanlara imkan verməz. İnsanların elmindən fövqündə durur qəza və qədər. Bu gecədə baş verən hadisələr, yəni biz bilmirik sabah başımıza nə gələcək. Belə də olmalıdır, yəni bilsəydik, düşünün bir an bilib yaşasaydıq, həyatımız necə olardı? Məncə heç yaxşı olmazdı. Bəzi şeyləri bilməmək Allahın insana verdiyi mərhəmətindəndir. Bəzi şeyləri unutmaq yenə də Allahın insana verdiyi mərhəmətindəndir.
bunu bilmək olmaz deyir. Qəza və qədərin dərinliyi səma ilə yer arasında olan dərinlikdir. Eni qərblə şərq arasında olan uzunluqdadır. Maraqlı bir hədis var burada, çox sevirəm bunu. Əleyhissalamın dövründə Allah Mevlamızın şəfaətini nəsib eləsin hamımıza. Mevlamızın dövründə deyir, Həzrət bir yerdə dayanmışdı bir neçə nəfərlə. Dayandıqları yerdə arxada bir divar var idi, amma çox uçulmuş bir vəziyyətdə idi, sanki yıxılacaqmış, aşacaqmış. Bunu gördüyü zaman əleyhissalam yerini dəyişir, keçir, bu biri tərəfdə dayanır. Bir nəfər sual verir ki, Allahın qəzasından qaçırsan, ya Əmir əl-Müminin? Yəni, qəza və qədər haqqında insan həyatında deyir, Allahın verəcəyi qəzadan qaçırsan, Mövlamız deyir ki, Allahın qəzasından qədərinə doğru qaçıram. Yəni, ağlım deyir ki, bunun altında durma, ölərsən, yıxılar, əzilərsən, heçə gedərsən, amma bu o demək deyil ki, o qədərimdən qaçıram. Qəzadan qədərimə doğru qaçıram. Çox gözəl bir cavab verir. Bu gecə, bax, biz də qəzalarımızdan qədərimizə doğru adımlayırıq, əziz möminlər. Quranı başa qoymaq, dualar etmək, Qədir gecəsinin namazını qılmaq, müxtəlif gecəyə əhya saxlamaq, gecənin qüslünü almaq, bütün bunlar hamısı təmizlənib qəzadan qədərə qaçmaq kimi bir İmtahandır, bir yarışmadır. Allah hamımızı, qəza və qədərimizi mübarək eləsin inşallah. Bu gecənin hörmətinə, bu gecənin şəhidinin hörmətinə Allah Taala bizi bu dünyadan imansız və təqvasız aparmasın deyək, əziz möminlər. Və bu gecədə əldə edəcəyimiz mənəvi dəyərlərə hər zaman sahib çıxmamızı arzu eləyək və Peyğəmbər Ali Peyğəmbərə bu niyyətə gözəl bir salavat deyək. Bu birinci növbədə gecə ilə, bu gecəni başa düşməklə bağlı sizə çatdırmaq istədiyim məlumatlar idi. Əslində, çox dərin bir mövzudur. Bir mübarək hədisimiz var, Əmirul Müminin əleyhissəlamın fəziləti haqqında. Qədir gecəsi ola və Mövlamızdan danışılmaya bu heç də doğru olmaz. Allahın hikməti ilə Qədir gecəsi bir də Mövlamızın qanına bələşdiyi gecədir. Bu o gecədir ki, yeryüzünün ən rəzil insanı, yeryüzünün ən kamil insanını qətlə yetirməyə artıq susamışdı. O terroru sübh çağlarında elədi. Allahın lənətinə gəlmiş İbn-i Mülcəm, o insanlığın, kamilliyin başına o zərbəni vurdu. Qeyd olunur mötəbər hədislərdə, o zərbə ki Mövlanın başına dəydi, Cəbrail səmadan nida elədi ki, and olsun Allaha hidayətin sütunlarısındı. Hidayətin, doğruluğun, ədalətin sütunlarısındı deyir. Və doğrudan da elə oldu. Və doğrudan da elə oldu. Çünki həmin insanın içində Allahın qərar verdiyi risalət, o məsumluq, o kamil insanlıq bizim üçün böyük bir səadət idi. O sadəcə məscid imamı deyil idi, o bəşərin həyatının imamı idi. O, o idi nümunəvi olan insan bizə. Onun qanunları gərək tətbiq olmaydı, onun elmi gərək qanun olaydı, onun dedikləri gərək qayda olaydı. O zaman yeryüzündə ədalətsizlik olmayacaqdı, buna əmin olasınız. Sadəcə insanlar bunu istəmədi. Xain insanlar, dinsiz insanlar o Mövlanı bu gecə amansızca şəhid elədilər. İcazənizlə Əmirül Müminin Mövlamızın fəzilətini ifadə edən bu mübarək Peyğəmbər hədisini sizlə bərabər tərcümə edeyim və yavaş-yavaş gedək Mövlamızın təvəssül qapısına, gedək onun bugün
o ağır günlərinə biz də şərik olmağa çalışaq. Cabir ibn Abdullah Ənsarini hamınız eşitmisiniz? Əziz Peyğəmbərimizin ən uzun ömürlü səhabələrindən biridir. Özü deyir ki, Peyğəmbər bir gün belə buyurdu: Allah məni insanların içində seçib və risalətini məndə təyin eləyib. Məni insanların içində seçən, fərqli eləyən Allahdır. Məni Peyğəmbər qərar verib və bütün kitabların şahını mənə nazil eləyib. Ki bu gecə biz Quranın nazil olduğu bir gecə niyyəti ilə də cəm olmuşuq. Birazdan hafizəmdən, yadımdan çıxmasa, Quranı qarşılamağın da bir ədəbi var, qısa ona da toxunaram. Kitabların ən böyüyünü mənə Allah nazil eləyib. Dedim ki, Cabir deyir, soruşdum, Peyğəmbər belə davam elədi sözünə: mən bir gün Allaha dua elədim. Dedim, ey mənim seyyidim və mövlam, böyüm, sən Musaya Harunu onun qolunun gücü olaraq qərar vermişsən. Harunu ona qardaş eləmişsən, ona vəzir eləmişsən. Haruna onun gücünün, qolunun, biləyinin gücünü olmasını vermişsən. Və mən səndən istəyirəm ki, mənim də elə bir vəzirimi qərar verəsən. Peyğəmbər deyir, bu duaları mən Allahdan istəyirdim. Fəcəaləllahu li əliyyən vəzirə və əxə. Allah da vaxtı gəldi, məqamı çatdı, Əbu Talib oğlu Əlini mənə bu risalətimdə vəzirim elədi və mənim qardaşım elədi onu. Onun qəlbində şücayət var idi, deyir. Əmir Əl-Möminin ağanın fəzilətlərindən danışmaq lazımdır. Bu gecə onun gecəsidir. Bu gecələr onun gecəsidir. Bəşərin ən kamil insanını itirməsi bəşər üçün bundan böyük faciə ola bilməz. Axtardığımız bütün həqiqətlər o kamil insanda cəmləşir. Bugün də bütün dini dəyərlərimiz həmin kamil insanın, özünün və məsum balalarının elminə söykəndiyi zaman nuraniyyət qazanır. Onun qəlbinə şücayət vermişdi. Elə bir heybət vermişdi ona ki, düşmənləri onu görəndə qorxurdular. Ona belə bir heybət vermişdi. Mənimlə bərabər ilk iman gətirən, yəni iman gətirdiyi dediyi zaman, yəni imanını izhar edən, Peyğəmbər nübüvvətini, artıq üzərinə düşən vəzifəsini bəyan etdiyi zaman ilk onunla bərabər olan Əbu Talib oğlu Əli idi, deyir. Mən Allahdan bunu istədim, Allah da onu mənə verdi. Kim ona qovuşarsa xilas olacaq. Ona itayətində olan və onun məhəbbəti ilə dünyadan köçən insanlara Allah şəhadət məqamında sahib verəcək. Vilayətin həyatımızda əhəmiyyəti budur. Danışmışıq, çox demişik. Nə üçün? Hamısı Allah üçün. Allahın doğru tanınması üçün, mərifətinin müdafiəsi üçün, təhriflərdən amanda qalması üçün, beyinlərə yanlış yazılmaması üçün. Hamısı Allahla bağlandığı üçün, bax o imamətdə cəmləşir. Allah nurunu üzərimizdən əski eləməsin. Tövratda onun adı var idi, buyurur Peyğəmbər. Bütün elmlərin, ümmətimin içərisində bütün bilgilərin qapısı Əbu Talib oğlu Əlinin qəlbində və zehnində olan elmdir. Allah elmləri ona qərar vermişdi, buyurur. Kim cənnətə gedəcəksə, ona tabi olduğu üçün gedəcək. Kim cənnətdən məhrum qalacaqsa, ona üsyan etdiyi üçün məhrum qalacaq. Bu mövlamızın fəzilətlərindən bir neçə kəlimədir ki, sizlərlə istədim bölüşüm. Lakin ciddiyyət, məsələnin əhəmiyyətli olması hər şeydən önəmlidir. Hər şeydən önəmlidir, əziz dostlar. Bu günləri
bizim doğru bir ünvanı tapmağımız en büyük hidayet səbəbimizdi. Qarışıq fikirlər varmı? Var. Müxtəlif nəzəriyyələr varmı? Var. Bugün bəşərin ən böyük problemlərindən biri nədir? Pərakəndə təfəkkür cəmiyyəti öz ağuşuna alıb. Hələnin bir cür düşünməsi, hələnin bir cür deməsi. Mən məsələni sırf Allahla bağladığım zaman danışıram. Yəni Allah adına hələnin bir şey düşünüb danışması. Budur məsələni problemə çevirən. Yoxsa din çox bəsit idi. El-ilmu nöqtətun kəssərahul cahilun. Əmir Əl-Mömin ağanın sözüdür. Deyir, elm bir nöqtə idi, amma onu cahillər çoxaltdı. Yəni, çox bəsit idi əslində Allahı tanımaq, sevmək, ibadət etmək və sonunda böyük bir səadət, əbədi səadəti qazanmaq çox bəsit idi. Onu cahillik çoxaltdı, şübhələr artırdı. Onun bunun fikirləri ilə belə yayıldıq, pərakəndə olduq. Bunu yenidən qaytarmaq çətin deyil. Sənə Allah adına bir şey dedildiyi zaman onun sənədini soruşmağın kifayət eləyəcək. Kifayət eləyəcək ki, biləsən Allah adına sənə deyilən söz doğrudan mı Allahın istəyiymiş, yoxsa bu kiminsə xülyasıdır, bu kiminsə şəxsi düşüncəsidir. Bu dəyərlər bu gecəni bizim üçün mənəvi və bərəkətli etmiş olacaq, əziz möminlər. Allah Teala bu gecənin nurundan sizi də bizi də ayırmasın. Bir daha bu niyyətə məclisimizin qəbul olunmasına xatir salavat deyək. Yeri gəlmişkən Quranın qarşılanması mədəniyyəti haqqında biraz da danışım. Quran qarşılanma necə olur? Yəni, necə qarşılayırıq biz bu Quranı? Quran gəzib gəlmir ki bizə tərəf. Quran bu dəqiqə yanımızda, qəlbimizdə, necə deyərlər, birazdan başımızın üstündə. Quranı qarşılamaq əslində insanın Qurana nisbətdə olan eytiqadi və əxlaqi rabitəsi deməkdir. İnsan gərək bilsin ki, bu kitab necə bir kitabdır və biz bununla necə rəftar etmiş olarıq, etməliyik daha doğrusu. Bunun özü çox mühüm bir məsələdir. Quranı qarşılamaqda ən mənəvi təsir, ən mənəvi effekt buradan götürülür və ölçülür. Quranı qarşılamaq, yəni Qurana nisbətdə eytiqadın, yanaşma tərzin. Bəzi insanlarımız təəssüf ki, Quranı oxumaqla kifayət eləyirlər. Misal, oxuyur, deyir ki, mən oxuyuram, ağlım var və hər şeyi bilirəm. Quranın özünün dili var, o bizim elmimizdir. Allah o elmi bizə verib. Quranı oxuyanda belə bizim elmimizlə onun açıqlamasını bilmək Qurana qarşı yanaşmanın ən bariz nümunələrindəndir, əziz dostlarım, əziz qardaşlarım. İstəmirəm sadəcə hərəkət eləyək, istəyirəm etdiyimiz bu hərəkətlərin və bu duaların mənasını bilək, boşu olmadığına, yəni sadəcə bir vaxt keçirmə deyil də həyat əhəmiyyətli bir şey olduğunu istəyirəm danışan da, dinləyən də çox yaxşı şəkildə düşünə bilsin, həzm eləyə bilsin. Quran bizim üçün həyatımızda necə bir rolu var, necə bir təsiri var? Bu qədər Quran oxuyan insanlar niyə birləşə bilmirlər? Bu qədər Quran insanlara niyə belə vəhdətin nuraniyyətini kifayət qədər göstərə bilmir? Bir səbəb var. Çünki Quranı lazım olan ünvandan oxumuruq. O Quran ki, qurban olduqlarıma nazil olub. Elmi onlarda qərar verilib. Onlardan başqa heç kim o kitabın dərinliklərini bilməyib. Bizə də bugün bu düşür. Amma neynədik gəldik o Quranın danışan dilinin başından İraq sizdən və bizdən zərbəni vurduq, öldürdük. Həmişə lənət. O cür bir böyük mövlanı fani bir şeylərə görə ölümə apardıq, şəhid elədik. Bu həmin gecədir, dostlar. Mən istəyirəm ağamıza biraz təvəssül eləyək. Çox ehtiyacım var. O Mövlanın nəzərinə çox ehtiyacımız var. Tək deməyim, qoy cəm deyim, hamımızın ehtiyacı var. Bu çətin dövrdə iman saxlamaq üçün o böyük Mövlaya təvəssül etməyimiz
ondan dua istemeyimiz, Allah katında, dergahında olan yüksekliğe and vermeyimize hamımızın büyük ihtiyacı var. Dünyada da yaşayırıq. Az, çox, yaxşı, pis, bir təhər yaşayırıq. Ama karşıda görende ki, bu dünya fanidir, bir gün bir yerde bitecek. Bak, o biten yerden aslında bizim için büyük bir ebediyet başlayacak. Orada bilinir ki, məsuma sarılmaq, eteğinden yapışmaq ne büyük ihtiyacdır.